Erməni türkoloq Varjon Tsiganyan mətbuat təcrizəsində belə bir məqamı qeyd edib ki, Türkiyə parlamenti iki illik diplomatik oyunlardan sonra nəhayət ki, İsveçin NATO-ya üzv olmaq ərizəsini ratifikasiya etdi. Bu gözlənilirdi, çünki Türkiyə bu prosesdən maksimum şəkildə yararlana bilərdi. Birincisi Ankara NATO-da siyasi çəkisini daha da gücləndirdi və bununla da strateji müxtariyyətini genişləndirdi. İkincisi Türkiyə Moskvaya İsveçlə bağlı müvəqqəti mövqeyini necə deyirlər satmaqla Rusiya ilə münasibətlərdə manevr etmə imkanı qazandı. Üçüncüsü Amerika Birləşmiş Ştatlarını qabaqcıl hərbi texnologiyaların tədarükü ilə bağlı danışıqlara yenidən başlamağa məcbur etdi və nəhayət gözəl bir bonus. Avropadakı kürd fiqurlarının həyatını əhəmiyyətli dərəcədə çətinləşdirdi. Bir sözlə harada və necə oynadığını yaxşı bilən bu ölkə diplomatik usta dərsi keçdi. Bunu öyrənməyinə dəyərdir deyəyiqamyan bildirdi.